Bəli, dostlar, dünya çempionatımızda Türkiyə ilə 3-cü bölümümüzdür. Bu bölüm son mu olacaq bizim üçün? Bizim üçün bu bölüm son mu olacaq və yaxud da yox? Onu birazdan öyrənəcəyik. Bu gün qapımızı istəyirəm ki, 19 yaşlı Utquyu Vakran qorusun və necə buysa bu gün start həyətdə başlasın. Bunun yerinə də adam ağlı deyir. Və kapitanımız da Utku Yuvakran olsun. Ən böyük arzum bir gün milli komandada damlıq sarısı ilə çıxmaqdır deyib bu oyundan əvvəl. Və bu gün kapitanlıq sarısı ilədir. Dostlar, bu oyuncular lisanssızdır. Bunları udmaq gerçəkdən mənim üçün, məncə, yəni əgər bunlara da bərabər qalsaq, onda dünya çempionatının mənası məncə yoxdur. Cenk Tosun oy alınmadı. Tolga Yarslan, Salxanoğlu. Ötürməsi, Salxanoğlu, al topu, Salxanoğlu, Salxanoğlu, Salxanoğlu. Pas topa, ötür pası, Əlasan, Ayhan, ay sənin Ayhan. Mən müdafiədə Nukana güvənirəm. Oy, Nukana bax, Nukan. Müdafiəçi gör nələr etdi. Oh, və Tolga, vur. Tolga Yarslan. Gol olmadı. Ay. Mos. Şimet. Smetzel. Cenk Tosun. Özil. Cenk. Tosun. Kapsı Mos yenə də Mos. Özil. O ötürməsi. Salxanoğlu olmadı. Zəngin qabağında qaldı. Yenə qapçı Mos. 23-cü dəqiqəyə qədər məncə 4 və ya 3 udarımız var. Məncə yox, var. Və bunlar neç bir qol olmadı. Qapçılar Mosdur, nədir? Və Zəng Tosun. Zəng ötürmə. Vur, qol olsun. Bu da yox. Türkiyə millisi möhtəşəm oyun oynuyor. Tolga Yarslan, Salxanoğlu ötürməsi möhtəşəmdir. Cenk Tosuna yenə gəlmədi. Bu səfər də Mos. Sağlar Söyüncü, Hakan Balta, Necip Uysal, Ramazan Özcan, Ramazan Özcan deyil o, səhv saldım bağışın dostlar, bunun adını bilmirəm dostlar, adını bilmirəm ama soyadını bilirəm, Özcanmış, Ramazan Özcan haradan çıxdı? Ayhan və ilk hissə 0-0 bərabərlikdə sona erdi. Amma ikinci hissədə bilirəm ki, 1-0 və ya 3-0 və ya 4-0 və ya 5-0 5 dənə qol ikinci hissədə ata bilərik məndə. İkinci hissə qapısız çıxacaqlar bunlar. Mən hiss eləyirəm. Canlar söyündü. Ramazan Bayram nəsə Özcan deyəcəm ona. Elə ağzım ona Ramazan Özcan deyir şeyli. Çıxır ağzımdan. Canan oğlu. Davayın da dostlar. Gəlin də Türkiyə millisi nə olub axı sizə? Cenk Tosun özünə yaxşı gəl və boyunu ud. Mağa baxın. Biz bunlardan hələ top almağa çalışırıq.
Salhanoğlu. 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 Ötürməsi necə pulsa alınmadı. Ay, mənim xətam idi orada. Ötürməyi çoxdan etmək lazım idi. Ay. Və baxın dostlar, hər dəqiqədə stop eləmə məcburiyyətində qalıram. Hakan uzaqlaşdır. Of, uzaqlaşdır. Ayhan. Neyini ala bu? Tolgay. Özcan. Özcan bayramdır nədir? Özcan. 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 Ve özür. Özür. Daxil oldu. Özür. Vurdu ve gol. Mesut Özil'in milli komandada ilk golü. Türkiye millisiyle Mesut Özil. 1-0. 1-0. Özil milli komandada ilk goludur. İlk golü Mesut Özil'in. Muhteşem girdi burada içeriye. Muhteşem de vurdu. Ben dememiş miydim? Demiştim ikinci sıra bunlara gol vuracak diye. Cenk Tosun karamadı. Başka yorulur. Ayhan bakışı sen. Neyse. Sağlan oldu da. Oy sert bastım. Götürməyə siz məhsullar ötürmə yoxdur. Kenan Karaman, Mustafa Pek demək və Caner Erkin maça girir. Ayhan yerinə Caner Erkin, Cenk Tosun yerinə Kenan Karaman, Çalanoğlu yerinə də Mustafa Pek demək. Sövüncü orada Əlasan özür ötürmə öz zana keçmədi. Oy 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 çağlar söndü Əlasan özür Ramazan özür Tolgay Ali Aslan qaçmaq vardı orada Caner Erkin qaçdı Caner Erkin Caner ötürməsi Tekrar Özil, ay ay ay, bu sefer top az farkla direğin üstünden out'a gitti. Ve İspanya, Türkiye, yok İspanya, Fransa cütlüğünden birisi uduzmalıdır dostlar. Yoksa biz çıkabilmeyiz. Eğer beraber kalsa pek demek. Mustafa pek demek 90. dakikada milli komandada ilk golünü atır. Türkiye milli komandası ile ilk golü. Mustafa Beklemek 2-0. 2-0. Özülden sonra Beklemek attı. Sonradan girdi oyuna. Beklemek. Beklemek. Muhteşem. Bir gol attır. Məhsullar ötürmə. Bunda da yoxdur. Məhsullar ötürməsiz. Devam edirik. Və bizim oyuncuları göstər. Sevinirik ya yox. Sevinirik dostlar. Sevinirik. Deyəsən çıxırıq. Deyəsən çıxırıq. Və bu sondur yoxsa davam eləyəcək. Sondur yoxsa davam eləyir dostlar. Davam eləyir. İspanya 2-1 Fransanı udub. İspanya birinci, Türkiye ikinci olarak gruptan çıxır. Grupta çıxanlara bir baxaq. İspanya, Türkiye, Belçika, Brezilya, Argentina, Portugaliya, Portugaliya, Argentina udurub. İki bir udurub. Argentina ise bütün oyunları udurub. Sonra Uruguay, İngiltere, Costa Rica, Tunis. Tunis ile Tunis Mağarız udurmuyor. Mələkişlə bir-bir qalıb, Costa Rica ilə bir-bir qalıb, bir oyunu unutmaqla şans gətirdi, yoxsa Koreya dələ ortaya, o da qalxdı, Koreya dələ ortaya,
Merak şu bir sıfırlık ama Kutlukan'ın iki yoksa her iki beraber kalıplar. Ve Evropa'na Slovakya, Ukrayna ile çıkıp Vay, Egipt'le olmuyor yani. Bu grupta beraber kalan yoktur. Bütün komandalar galibiyet alıp. İran 0 hal, 3 mağlubiyetten 0 gol atıp 4 tane yiyip ve grubu terk edip İran. Neyse, Almanya ve Meksika çıkıp. Rusya, Saudi Arabiya çıkıp. Suriye, Arabistan ve Rusya. Ve böyle bizim gol ratingine bakaq. Isco 3 gol, Willian 3 gol, Suarez 3 gol, Cristiano Ronaldo 2 gol, Messi 2 gol, Badri 2 gol. Ve bizim rakibimiz kimdir onu öğrenek videonu kutaraq. Belki ya. Of. Dostlar çok sətin olacaq. İspanya, Brezilya, Argentina, İngiltere, Costa Rica, Ukrayna, Almanya, Saudi Arabistan'la, Rusya, Meksika'yla, Slovakya, Tunis'le, Uruguay, Portugalya. Bu həqiqi həyatda kim oldu Uruguay, Portugalya? Ve Belgiya. Baxaq dostlar, üçüncü, en azından üçüncü yer bizim için bəsdir, ama bizim hedefimiz bellidir, çempionluq. Bu kadar, bu kadar.